Rusiya-Ukrayna müharibəsi qarşılıqlı hava hücumları ilə davam edir. Rusiya Müdafiə Nazirliyi ötən gecə kütləvi dron hücumuna məruz qaldıqlarını açıqlayıb. Qeyd olunur ki, 75 pilotsuz uçuş aparatı məhv edilib. Bəzi kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə Rostovda aerodroma hücum olub. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı da Rostov vilayətində aerodrom və bir neçə neft anbarına zərbə endirdiklərini bəyan edib. Məlumata görə aerodromda Rusiyaya məxsus hava hücumundan müdafiə sistemləri və aviasiya texnikası olub.